Salam əziz izləyicilər. Zabrat Məhəmmədli yolunda əsas yola yaxın məsafədə 2 mərtəbəli ATV satışa çıxıb. Ev ümumi 7 otaqdır. Yəni yuxarıda hazır olunan ev 2-ci mərtəbəsidir. 1-ci mərtəbə gördüyünüz kimi indi göstərəcəm. Tam hazır vəziyyətdə deyil. Evin həyəti. Bisetka üçün ayrıca yeri ayrılıb orada. Evin birinci mərtəbəsi bu vəziyyətdədir. Yəni ki, polu vurulmayıb, bir də patologun abşepkası vurulmayıb. Yəni buranı tam yaşayış üçün nəmflədə padval da ola bilər. Kimisə məsəl üçün yaşayış da edə bilər. 2 metr 70 santa döndürürük. Yani betonu da göstereyim size. Betonun kalınlığına buyurun bakın. 25-30 cm arasında. Evin 4 bir tarafında keçmək olur. Yani her tərəfdən belə deyək 1 metr 1 metr 50 santı məsafə saxlanılıb gördüyünüz kimi. Yəni evlə evin arasında kifayət qədər məsafə var. İndi isə evin əsas yaşayış belə deyək mərtəbəsini təqdim edirəm. Bu evin koridoru. Yer laminatı. Plin üstləri vurulub. Divarlar aboylanıb hamısı. Bu evin mətbəxti. Evin tavanı xüsusi zəbr edilir. Bura evin zalı. Yani ev tam hazır vəziyyətdədir. Önce buranı təqdim edeyim. Bura uşaq otağıdır. Üçəlliyin üçəlliyədir bu otaq. Yəni ən balaca otağı buradır. Hamı tuvaleti gördüyünüz kimi ayrı-ayrıdır. Yəni bir çox evlərdə bir yerdə olur. Bu evdə ayrı-ayrıdır. Bu evin tuvaletidir. Bura evin hamamı. Hamı tuvaleti istif olunan ibarətdir. Yəni ki, bu metdaqların altı hamısı istif oldu. Bura yataq otağıdır, böyük yataq otağıdır. 5-in ardısı 4.5-adır bu otaq. Bura isə digər yataq otağı.
Qiyməti 92 min manatdır. Yəni, real alıcılarla qiymətlər razılaşmaq olacaq.